Ordubadda bu kəndin adını eşidən hər kəs o kənd bir başqa kəndli deyir. Bu kənd öz adət-ənənələrinə sadiq yurd yeridir. Bəli, bura Ordubadın qədim tarixə malik Gəncə kəndidir. Gəncəlilər deyir ki, hər bir sahədə möhkəm birlik, bütövlük var. Rayonun ən varlı kəndi hesab edilən Gəncədə gənclər qazandıqları pulu başqa yerə xərcləməzlər. Lazım gəldikdə kəndin abadlığı ehtiyacı üçün ayırarlar. Hətta kəndin abadlığı üçün iş görmək gənclər arasında rəqabətə də səbəb olur. Naxçıvanda ilk və yeganə günəş elektrik panelləri bu kənddə quraşdırılıb. Bu kənd yeganə yaşayış məskənidir ki, burada evlərin qapıları bağlanmır. Uşaq gedir bir ailədən, gedir ruzun qazanmağa, gedir 5 manat, 3 manat qazanırsa gətirir evə. O başqa yerə xərcləməz. Başqa yerdə məsələn artıq şeyə xərcləməz. Gələr burada atasını görər, deyər ki, ata, mən bir aydır getmişəm, 2 aydır getmişəm, qazancım budur. Onu ata alar və nə qədər övlad buradadır, hətta ata və övlada pul verər ki, xaçlı. Düzdür, kasib varlı məsələsi var, demir. Ancaq az adam yoxdur. Niyə? Ona görə ki, orada imkansız adam kimdir? Onu da aparıb demir ki, bu 5 manat. Gətir, məsələn, bizim həyatda bir çərd yer var, onu düzəlt. Məsələn, 1 manat, 2 manat iş görəndə, 10 manat qoyur cibinə ki, məsələn, 15 manat qoyur cibinə ki, bu sənin haqqındır. Gəncə kəndində müqəddəs sayılan yerlərdən biri də qarşısında durduğumuz bu Fətulla evidir. Bu Fətulla evinə bizim cavanlarımız, gəlinlərimiz hər həftənin cümə axşamları gəlib bura şamlar yandırırlar. Yəni, ürəklərində hər hansı bir niyyət olarsa, o niyyət yerinə yetirirlərsə, mütləq bu cümə axşamı burada şamlar yanmalıdır. Bu şamların mənası nədən ibarətdir? Ona görə ki, burada bir Fətulla adı bir kişi yaşayıbdır və o Fətullanın övladı olmayıbdır, yəni sonsuz olubdur. Və bu Fətullanın evində heç vaxt ışıq sönməsin deyə, ışıq əski olmasın deyə, hər cümə axşamları burada şamlar yanır. Gəncə kəndində toya dəvətnamə paylanmır, hamı bir nəfər kimi toyda iştirak edir. Bu kənddə içki içilmir. Kənddə olan 7 mağazanın heç birində spirtli içki satılmır. Bizdə içki masanın üstünə qoyulmaz. Bu günə qədər nə toya qoyulmaz, nə də satılmaz. Ona görə bizim toyda sifariş olar, hamı durub mehriban oynar, qucaqlaşar, öpüşər, ayrılarlar. Bu kəndə ən böyük cəza isə ictimai qınaq və tənbehdir. Gəncədə görülən xeyirxah işin kim tərəfindən həyata keçirildiyini heç kim dilə gətirməz. Kəndin bəzi adətləri isə uzun illərdir qorunub saxlanılır. Burada ən gözəl adətlərin ondan ibarətdir ki, biz tutaq ki, bizim zamanlarımızdan biri təşəbbüs irəli sürüb, kəndin deməli daxili yollarına 1 kilometrinə sement örtüyü verirlərsə, digər bir cavan o bəhsə-bəhs girərək nəticədə 2 kilometr məsafəni deməli simentlə örtməlidir. Digəri 3 kilometri, digəri 5 kilometri. Bir də baxsan ki, kəndimizin hər küncü, hər deməli o döngəsi abaddır. Digər bir tərəfdən yenə bir bizim cavanlarımız yenə bir təşəbbüslə çıxış eləyiblər. Yəni günəş batareykalarına, yəni günəşdən qidalanmaq yolu ilə kəndimizin bütün küçələrinə deməli işıqlar vurulubdur. Elə ki, axşam üstü ki, yaxınlaşır, kəndimiz al-əlvana boyanır. Bəlkə bir 20-30 və 50 il bundan qəbəq bizdə qayda budur ki, mənim falan qədər yaşım var, hələ bu kətdə boşanma görməmişim. Belədir, belədir. Amma indi bunu dəymən deyəmirəm. Ona görə ki, zəmanı dəyişibdir. Cinə nisbət baxmış qıraq yerlərə, bizim kətdə bu adət hələ bu dəqiqə yeriyir. Keçmiş adətdə buna görə yoxdur ki, indi də bu dəqiqə haman adət gedir. Biz uşaqları böyüdürük, çatanda vaxtını, evlənmək vaxtını, məsləhətlə evləndiririk uşağı. Bayram haqqında deyirsən, Noruz bayramında bizdə qaydadır. Asəkkəllər otura, yəni ki, 60 yaşından yuxarı adamlar. Evdə neşə çıxmazlar, iş üçün. Bütün kəndin cavanları, arvad, kişi gedər ona bayram görüşünə. Burada meydanda axsaqqal oturubsa, cavanlar mütləq ondan arxada oturarlar. Gəncədə adətən insanlar bir-birinə Hacı, Kərbəlayı, Məşədi deyə müraciət edirlər. Çünki kənd əhalisinin çoxu müsəlman üçün vacib bilinən müqəddəs yerləri ziyarət edib. Burada yerləşən məscid 16-cı əsrə aid olsa da, 95 il bu kəndin mollası axunda olmayıb. Bizdə bir adət deyərdim ki, Azərbaycan Respublikasının heç bir köşəsində yoxdur. Bu gün elə bir ki, bir nəfər dünyasını dəyişsə, biz onu pulsuz olaraq
dəfn eləyirik, yəni qəbiri də pulsuz qazılır. Yuyulmağı, meydin yuyulmağı. İşte öz adamlarından yuyan olmasa, burada bir neçə adam hazır dayanır. Yəni Allah rizasına, Allah'a xatır, onu yuyuruq, dəfn eləyirik. Və burada da üç gün, indi dövlətimiz nə qanun qayda qoyub, o qayda ilə mərasimi keçirdirir. Gənzədə diqqəti cəlb edən digər məqamı isə yaşlı qadınların başlarına çarşab, kəlağayı örtməsi, cavan gənc qadınların isə milli dəyərlərə uyğun geyinmələridir. Milli mənəvi dəyərlərə bağlılığı ilə seçilən Gəncə kəndi məhz bu xüsusiyyətinə görə Ordubadın incisi təxəllüsünü də qazanıb. Ceyhun Məmmədov, Əli Xudiyev, Şəms Quliyeva, APA TV.